Azərbaycan Prezidenti İlham Əliyev Masallı rayonunun Masallı, Köhnə, Alvadı, Təzə Alvadı, Güllütəpə, Əmir Türbə, Yeni Zuvant avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. 38 min nəfər əhalinin yaşadığı 15 yaşayış məntəqəsini birləşdirən Masallı, Köhnə Alvadı, Təzə Alvadı, Güllütəpə, Əmir Türbə, Yeni Zuvant avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 6,8 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılsın. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Mənbə publika.az saytından.